Salam dəyərli dinləyicilər. Yazın ki, oxuya güvərilişinin növbəti buraxılışı efirdədir. Maraqlı, əhəmiyyətli və günümüz üçün də aktual olan bir hadisəyə həsr olunmuş yazı ilə. Dinləyin və dinlədin. Bir çoxlarının adına yazılan qanadlı kəlmə var. Müharibəyə son qoymağın ən şəksiz yolu əskərlərin silahlarını tullayaraq bir-biri ilə döyüşməkdən imtina etməkdir. Həmin gün məhz bu baş verdi. Siyasətçilərin istəklərinin ziddini olaraq. 1914-cü ilin milad bayramını Avropa müharibənin alovları içində qarşıladı. Qavrilo prinsipinin Sarayevada atdığı güllələrin səsi 6 aydır qulaqlarda cingildəyirdi. Hər gün minlərlə gənc ömrünü səngərlərdə başa vururdu. Niyə? Normal cavab yoxdur. Halbuki müharibə hələ özünün ən dəhşətli fazasına qədəm qoymamışdı. Verdir ət maşınına, Som və İpir dəhşətlərinə hələ aylar qalırdı. Və belə bir şəraitdə siyasətçilərin yuxusunu ərşə çəkən bir hadisə baş verdi. Düşmən orduların əskərləri silahlarını bir kənara qoyub atəşkəs elan etdilər. Bir-biri ilə əl tutdular. Birgə mahnı oxuyub yemək yedilər. Birgə futbol oynadılar. Bu hadisə tarixdə milad barışığı kimi qaldı. Dekabrın 7-sində Roma papası 15-ci Benedikt savaşan tərəfləri rəsmən atəşkəsə çağırdı. Almanlar razılaşdı, digərləri yox. Din xadimlərinin və siyasətçilərin bacara bilmədiyini və etmək istəmədiyini sadə əskərlər etdi. Barışıq sonralar ilk dəfə kimyəvi silahın tətbiqi məkanına çevriləcək İpir şəhəri yaxınlığında baş verdi. Bir tərəfdə Alman, qarşı səngərlərdə isə İngilis və Fransız hərbiçiləri bayramı qeyd etməyə hazırlaşırdı. Neytral zolaq isə donmuş cəsədlərlə örtülmüşdü. Sağ qalanlar ölülərini dəfn etmək imkanından məhrum idi. Hər şeyin necə başladığı dəqiq bəlli deyil. İnansaq, hər şey nəğmədən başladı. Toplar işə düşəndə muzalar susur. Həmin gün fərqli oldu. Dekabrın 24-də Alman səngərlərindən ucalan milad mahnılarına ingilislər öz dillərində öz mahnıları ilə səs verdi. Sonra Almanlar, "İngilislər, bayramınız mübarək!" qışqırdı. İngilislər də, "Sizin də həmçinin frislər, elə edin ki, kalbasadan boğulmayasız!" cavabını verdi və başlandı. Tək-tək neytral zonaya yaxınlaşıb bayram təbrik edən əskərlərə yavaş-yavaş daha çox adam, hətta zabitlər qoşuldu. O barışığın təşəbbüskarlarından olmuş Britaniya zabiti Ian Calhoun sonra ölümə məhkum edildi və kral 5-ci Georgun birbaşa müdaxiləsi onu edamdan xilas etdi. Sonra əskərlər bir-birlərinə ailə fotolarını göstərdi. Birlikdə bayram süfrəsi açıldı, içki içildi. Neytral zonadakı donmuş cəsədlər daşınaraq dəfn edildi. Mərasimlərdə düşmən əskərləri də iştirak etdi. Dekabrın 25-də isə bugünədək fotoları gəlib çatmış məşhur futbol oyunu keçirildi. Düşmənlərin o yoldaşlıq görüşündə Almanlar 2-1 hesabı ilə qalib gəldi. Ancaq uduzan tərəf dava salmadı. İncimədi də. Əskərlər qan içən siyasətçi və generallara qulaq asmamaq hünərini göstərdi. Kaş bu epizod qaydaya çevriləydi. Hansısa iki ölkənin başçıları döyüşmək istəyir, buyursunlar, çıxsınlar meydana, istəyirlər güləşsinlər, istərlərsə dueldə atışsınlar, nə edirlər etsinlər, cəhənnəm olsunlar, ancaq xalqları bir-birinə qırdırmasınlar. Vəssalam, müharibələrə son, ancaq heç bir dövlət başçısında rəqibinə qarşı tək və mərdanə çıxmaq cəsarəti olmur. Odur ki, xalqlar irəli göndərilir. Milad barışığı da istisna olmadı. Çox qısa çəkdi. Artıq sabahısı gün dünənki yoldaşlara bir-birini artilleriya atəşinə tutmaq əmri verildi. Əskərlərin gücü ona çatdı ki, mərmilərin atılacağı vaxtı bir-birinə əvvəldən xəbər verdilər. Ancaq bu da uzun çəkmədi. Sonra yenə qırğın başladı. Barışanlar isə cəzalandırıldı. Yoldaşlaşan hərbi hissələr bölündü və yerləri dəyişdirildi. İrəlidə hələ 4 illik qətliam vardı. O hadisələri 2005-ci ildə rejissor Christian Carion filmə çevirdi. Milad bayramınız mübarək. Filmi baxılmalı filmdir. Vaxt tapıb axtarın və baxın. Carion isə filmi haqqında deyirdi. Burada düşmən yoxdur. Başımız üzərində ulduzlu səma və daxildəki əxlaq qanunu var. Əslində bu, Kantın kəlməsidir və filosofun məzar üzərində yazılıb. Ancaq filosofun vəfat etdiyi 1804-cü ildən bu yana onu tətbiq etmək üçün heç bir xalqa imkan verilməyib.